Yanvarın 18-də SOCAR-ın prezidenti Rövnəq Abdullayev Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının nümayəndə heyətini qəbul edib. Görüşdə Türk Şurasının baş katibi Bağdad Amreyev Qarabağın azadlığı uğrunda Azərbaycanın haqq mübarizəsində Türk xalqlarının Azərbaycanın yanında olduğunu bildirib. Baş katib prezident İlham Əliyevin ötən il Türk Şurasının sədri olduğunu qeyd edərək Azərbaycanın Türk Şurasının işində vacib rol oynadığını və Azərbaycan prezidentinin hazırda türk dilli xalqlar arasında çox populyar şəxs olduğunu xüsusi qeyd edib. Görüşdə vurğulanıb ki, hazırda SOCAR-ın əməliyyatları Türkiyə ilə Azərbaycan arasında iqtisadi əməkdaşlığın əsasını təşkil edir. Bu iqtisadi əməkdaşlığın təməli Ulu Öndər Heydər Əliyevin yeni neft strategiyası ilə qoyulub və neft ixracının qərbə istiqamətləndirilməsi Azərbaycanla Türkiyəni bir-birinə daha sıx bağlayıb. SOCAR-ın prezidenti həmçinin digər türk dilli dövlətlərlə də iqtisadi əlaqələrin inkişafından danışaraq qeyd edib ki, SOCAR-la əməkdaşlıq çərçivəsində Qazaxıstanın Qazmunayqaz şirkətinin səddi qazma qurğusu Xəzər dənizinin Azərbaycan sektorunda qazma işlərinə cəlb olunub. Türkmenistanla neft-qaz ticarəti istiqamətində əməkdaşlıq genişlənməkdədir. Özbəkistanın Özbək neft-qaz şirkəti ilə kəşfiyyat istiqamətlərində işlərin genişləndirilməsi məqsədi ilə üçtərəfli əməkdaşlıq sazişi imzalanıb. Görüşdə qeyd olunub ki, SOCAR son 15 il ərzində Prezident İlham Əliyevin tapşırığı ilə lokal şirkətdən qlobal şirkətə çevrilib və iqtisadi əməkdaşlığın coğrafiyası genişləndirilib. Kamil Əmirli, Baku TV.